Qələqan rayonu Kəbrəli kəndi sakini Həsənova Zeynəbə aiddir bu ev. Sizdən artıq dərəcədə xahiş eləyirəm, köməkliyin 2011-ci ildən bu ev qəzalı vəziyyətdədir. İşim yox. Yoxdur ki, özüm evimə bir nəsə bir iş görəm. Yağan qar yağış həmsə başıma yağır. Artıq dərəcədə xahiş edirəm, prezidentimizdə Mehrəman xanımla xahiş edirəm, köməkliyin gələsinlər. Mənə bir ev tikilsin. Artıq dərəcədə xahiş edirəm, kömək eləyin. Tək qadınam, atamın rəhmətə gedib, qardaşım rəhmətə gedib. Tək yaşayıram. Artıq dərəcədə xahiş edirəm, kömək eləyin. Evin hər tərəfin yağış, yuv aparıb, çox pis vəziyyətdə yaşayıram. İşim yox, gücüm yox. Özümün gücüm çatmış ki, evime bir əl gəlsin. Xahiş edirəm. Adi orqanlarda Savatsız qardaşlarım, danışmağa bilmirəm necə danışım. Xahiş edirəm sizdən artıq dərəcədə xahiş edirəm köməkliyi eləyin. Köməkliyi eləyim, köməkli eləyim. bir ev tikilsin. Xahiş edirəm hörmətli insanlardan, hörmətli əziz prezidentimizdən artıq dərəcədə xahiş edirəm köməkliyi yərlətsinlər. Behban xanım köməkliyi yərlətsin. Xahiş edirəm artıq dərəcədə. Hamyə əl tutan prezidentimiz bizə banə eləyə va. Xahiş edirəm sizdən artıq dərəcədə köməkliyin. Bir ev tikilsin. Evim çox qəzalı vəziyyətdədir. Həqiqət adam xahiş edirəm artıq dərəcədə xahiş edirəm sizdən. Mən artıq dərəcədə xahiş eləyirəm sizdən. Köməkliyin, artıq dərəcədə xahiş eləyirəm, köməkliyin. Bu başsız qadına köməkliyin, xahiş eləyirəm.